Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabah 2 rayon susuz qalacaq. Sabah Bakının Nərimanov və Nəsimi rayonlarının bir hissəsinə içməli suyun verilməsində məhdudiyyətlər olacaq. Lent AS xəbər verir ki, bu barədə Əazərsu ƏAS-cə məlumat yayıb. Qeyd edilib ki, iyulun 18-də gecə saatlarından başlayaraq gün ərzində söz gedən ərazilərdə məhdudiyyətlər olacaq. Qeyd edilib ki, suyun verilməsindəki məhdudiyyət yeni parkın tikintisi layihəsi çərçivəsində ərazidən keçən magistral su xəttinin köçürülməsi və yenidən qurulması işləri ilə əlaqədardır.